Benim bu saat fikrim bizim qələbəni bir opera şəklində meydana qoymaq. Bu xüsusda xüsusi olaraq çalışırıq. Ondan əlavə elmi işlərə gəldikdə əhəmiyyət verdiyim bu günlərdə akademiya tərəfindən nəşr edilən mənim əsərimdir. Bu əsər Azərbaycan musiqisinin əsaslarına aid elmi bir əsərdir. Mən ümid edirəm ki, bu əsər nəinki Azərbaycan musiqisinin tərəqqisinə, bəlkə ümum Sovet musiqisinin yeni bir yolla tərəqqi etməyinə xidmət edəcəkdir. Ondan əlavə, musiqişinatların nəzər diqqətini ona cəlb edirəm ki, bu əsərdə Azərbaycan musiqisinin təhlil və tədqiqindən əmələ gələn yeni teoremalar meydana gəlir. Ümid edirəm ki, musiqişinatlar o teoremalara nəzər yetirib, musiqisinin, musiqi elminin və musiqi sənətinin yollarla tərəqqi etməsi məsələsinə daha ciddi əhəmiyyət verəcəkdirlər.